Ben Hüseyin Övülariz, Hüseynov oğlu. Axtarıram evladım Hüseynov Yunus'u. Hemen balamın yüzüne 9 ilde həsrət kalmış. İkimin 11-ci ildə son adlı hanımla tanış oldum, ailə həyatı qurdum, bir evladımız dünyaya geldi. Biz ona qeyri rəsmi, ancaq molla kəbin olub. 2012-ci ildə sonra hər gün ağlayırdı ki, mənim atam anam yoxdur. Elə oldu ki, götürdüm, zəng elədim sən axtarıram verilişinə. Sən axtarıram verilişindən Xoşqədəm xanım bizi dəvət elədi verilişə. Onun atasını, anasını, məzarın getdiyi Yəsizlər qəbrəstanlığına tapdı. Tapdı, əmləri gəldi. Sonra əmsi gedib tapandan sonra başladı bizim aramıza soyuqluq yaranma. Aralandıq. Sonra uşağı da götürdü, kapını da çırptı, çıxdı, getdi. Ondan beri evladım özünü görmüyor. Bugünkü günü xoşbəxtəm. Mən Aygün adlı bir xanımla ailə həyatı qurmuşam. 3 evladım var. Ancaq yenə də gözlərim Yunus axtarır. Mən Hüseynova Aygün, Elarzın həyat yoldaşıyam. Həmişə biz bir yerdə oturan evdə, həmişə o uşağından danışırdı. Mən də bir qadın olaraq istədim ki, ona dəstək olam. Deyirəm ki, öz atasının yanında bir ana kimi, öz evladım kimi ona baxaram. Nə gecəm var, nə gündüzüm. Kaşıq olmasa şəkli olaydı, onun körpəli şəkli. Onun iyini alaydım, sifətini görəydim. Mən Elarzı çox gözəl başa düşürəm bir balasının onun əlindən alması nə deməkdir. Mənim üçün bu dünyada Elarzı xoşbəxtçiliyindən başqa heç nə yoxdur, yetər ki onun. Oğul, işte.